İlk olarak tabii ki yeni haber Xameneyinin tələbəsi olan imamın İsrail'e getməsiyle bağlıdır. Çox istəyirdim buna aydınlıq getirir. Niye? Çünkü biz xüsusən də Molla rejiminin İranda təsirinin çox olduğunu şahid oluruq. Hələ bunun tələbəsi olan bir şəxsin İranın düşmənçilik mövqeyində olduğu İsrail'e getməsi, Binyamin Netanyahu'nun ətrafıyla görüşməsi bir qədər rezonans doğuran xəbərdir deyə bilərik. Sizce nə baş verir? Xüsusən də Molla rejiminə yaxın olan bir şəxsin İsrail'e gizli getməsi, orada tərəfdaşlıq istiqamətində müzakirələrin aparılması növbəti hansı planlardan xəbər vermiş ola bilər? Demək ki, indi Molla rejimi dar yerə sıxışdırılıbdır və bilirsiniz ki, bu çox təəccüb doğuran bir şey deyil. Xumeyni Səddamla demək ki, savaşı dönəmində də İsraillə Oliver North o məsələsində Watergate'in bir növü kontralara demək ki, o zamanki kontra olan o münasibətlərdə Amerikalılar o zaman İsrail üzərindən İran adına yerə gəldilər, Quran gətirmişdilər, silah gətirmişdilər və Tehran rejimi o zaman məşhurdur Oliver North məsələsində İsrail ilə yəni bəzi silahları üç qatlı o bazar fiyatından üç qat artıq bu o zaman İsraildən alırdı. Amma hər tərəfdən də deyirdi İsrail dağıdacı yox, dənizə tökürük, gedirük Kərbəlaya, oradan gedirük demək ki Qudusa, oradan keçəcəyik filan. Ama eyni zamanda mallalar bunlarla alışverişini edirdi, Amerika ile alışverişlerini edirdiler ve bu son illerde gördünüz ki bu bir iki yıl bundan önce de Ağ Evin arka kapısından bunlar girip çıkırdılar. Hatta bu Əhmədinəcadın döneminde Əhmədinəcad 10 gün Amerika'da kalanda ve demek ki Əhmədinəcad da bunlar yarışa girmişler. Əhmədinəcad deyir Amerikalılarla ben danışacağım. Beyt rəhbəri Ağanın evi Xamenei evi deydi, o özümüz danışacağız. Rəfsəncanı deydi, mən danışacağım. Bunların arasında yarış idi. Və bunlar da, yəni siyasətdə bu mallalarına göstərdikləri kimin deyillə bu günləri misal üçün əgər Gürcistana demək ki, filan bir Əl-Qaidənin mənsubu olan adamı göndərir Tiflisdə hansı bir İsrailini öldürməyə və hamısı da tutulurlar, bilirlər bunlar şimdi bunu bir Gürcistanda Tiflisdə antendadır. Məsələ budur. Bunlar şeytanla da əl-ələ sürtərlər. Amma darısqal yerə düşəndə bunlar necə ki, Avropalılara deyilər ki, bayı Amerikalılara deyilər. Bayı üzdə biz sizin bayrağınızı cıracaq, sloganlar, şuarlar verəcəyik, amma arxada danışacaq. Əsas nədir? İran adlanan yerdə əsarətə alınmış millətlərin demək ki gözünə üfürmək, millətləri allatmaq. Yəni kimsə də istəmir, bunlar çıxsınlar İsraili dənizə töksünlər ondan sonra və yaxud demək ki Amerikaya qarşı, Avropaya qarşı bu işləri görsünlər. İndi Avropa ölkələri də dünən İsrağa gün tutdu MI6 demək ki məmuri adına o Tahirini, yəni Rıza Tahirini asdı. Nə qədər də İngilistan dövləti dedi ki, yəni bunların həməşə dəstəkçisi olub İngilistan dövləti, gətirənlərin biri də bunlardır. Amma yığışdırır, eləmir. Dünən İsrağa gün asdılar və gördünüz ki, Almanya, İngiltərə, Kanada hamısı birdən-birə gördülər ki, yox, bu ipəsapa da yatmır. Yəni, bir tərəfdən də Ukrayna dəstələmələri görür ki, bunların arxası da boşalır və bu günləri də İsrailin bu bölgədə, bilirsiniz, keçən günlərdə və yaza doğru, demək ki, Ərəb əmirlikləridir, ondan sonra Bəhreyndir və İsraildir və Misirdir və başqa Ərəb ölkələri də razılığı ilə və Ərəbistanla da bir türlü. Yəni, İsrailin bunlarla razılıqları gün göz qabağındadır. Ona görə də Tehran rejimi təhlükəni hiss eləyir və son zamanlarda bir türlü Azərbaycana sataşdı. Azərbaycan dövlətinin də doğrudan da o bu 100 il içində deyək, yəni hələ deyək 100 ilə yaxın İsraillə münasibətləri genişləndirmək, bir tərəfdən İslam dünyası ilə düzgün münasibətlər, bir tərəfdən də İsraillə düzgün münasibətlər, bir bölgədə tərazlı siyasət və birinci dəfə Məhəmməd Rıza Şah bu işi görə bilməmişdi. Ən güclü vaxtında belə. Yəni İsrailin səfirliyi Tehranda gizli yerdə saxlanırdı bu Zərcimə küçəsində. Amma Azərbaycan dövləti həm
demək ki, Filistinlə münasibət yerindədir. Baxma o eybəcər əməllərinə baxmayaraq, amma həm də İsrailə səfir göndərir. İslam dünyası da bunu razılıqla qəbul edir. Yəni Tehran rejimi görür ki, bölgədə utuzubdur, içəridə utuzub, içəridə məşruluğunu əldən verib və edamlarla bu iş qabağa getməyəcək, asmalarla, kəsmələrlə. Sizə də mən qulaq asırdım. Yəni bu günləri Abdülhamid Bəlucistan problemi deyil. Türkmenistan'da da Qaliçeşdə də bu günləri demək ki, elə həmin sünni mallanın İmam Cümənin etirazları deyil. Və demək başqa ölkələrdə də belədir. Yəni bunların özləri də öz içlərindən açıq deyirlər. Və bu partlayışa doğru gedir. Ona görə də bunlar indi istəyirlər ki, asılalar İsrailə, ondan sonra danışıqlarla, söhbətlərlə. Bu da ki, haracaq gedəcək bu siyasət. Mənim fikrimcə 30 sənə bundan öncəki kimin deyir, Netanyahu da gələndə belənsi vədələr veribdir ki, bu Tehran rejiminə bu problemləri çözmək fikrindədir. Amerikada bilirsiniz ki, indi hamı bu xaricdə İran adlanan yerdən olan milyonlarca adam razılığa gəliblər ki, yaşadığı ölkələrdə indiki gücə malik olublar, dayaqları güclənib bu İran adlanan yerdən olan millətlər və insanlar indi Strasburg'a doğru gedirlər. Avropa Birliği'ndən, Avropa dövlətlərindən istəyirlər ki, bu İnqilab Qvardiyasını terörist kimin bir qrup kimi qəbul etsin, Amerika kimin, Kanada da bunu qəbul edir və Tehran rejiminin səfirlərini çıxarsın, özləri də deyirlər. Yəni Tehran rejiminin əlaqələri azalsınlar, Almaniya başlı olmaqla. Tehran rejimi özünüz də bilirsiniz, əlan bu saatlardakı sizlə danışırıq. Böyük şəhərlərin qazı kəsilib, qazı verə bilmirlər, mazot istifadə edirlər və Tehran özü zəhərlənib, deyirlər, hər yan bağlanıbdır və deyirlər çətin qış olacaq. Bunlar arzu edirdilər ki, Avropa soğukda qırılacaq, Avropa öləcək, bizə görə Avropada hava xoş. Amma günahsız millətlər, Azərbaycanlar başda olmaqla bu rejim acından, susuzluqdan, soyuqda bu insanları qırır. Və nə oldu? Hər şeyi vədə verirdiniz. İndi bir yandan zindanları doldurub, bir yandan edamları gücləndirir və rejimin öz içində şaqqalamaqlar var. Rejimin demək ki, öz danışıqlarına baxın, generallarının yaxın adamları deyirlər ki, şaqqalanmışıq, çoxları açıq deyirlər ki, imama qarşı durursunuz, durun çıxın, ay mollalar, aynən. İndi Xameneyi asılıb demək nöhəxanlara. Ondan sonra nə may sinə vuranlara, nöhəxanlara gəlin yardıma bulunun. Abdülhamid də düz deyil. Deyir ki, ay Seyid Əli Xameneyi, nöhə oxuyanlarla, demək ki, bu sinə vuranlarla məmləkətin işləri çözülməyəcək. Ona görə də burada bunlar qalıblar ki, bir-birindən qarşı-qarşıya və İsrail də buradan bir şey çözə bilməyəcəklər. Əlbəttə, İsraillər də siyasətdə də zirəkdirlər və göstəriblər Tehran rejiminin də, demək ki, bugünləri Suriyədə bütün yerlərin bombardıman edirlər və bunlar da bir yerə vara bilməyəcəklər. Amma bizim millətimizi orada elan olunmamış bir savaşa məruz qoyub Azərbaycanda, Təbrizdə, Ərdəbildə, Urmiyədə, Zəngyanda, Miyanada və insanlarımızı qırır, sokaqlar qan axıdır və cinayət həddindən keçib və hamı da bilir ki, bunun demək ki, az zaman içində bir partlayış olacaq və bunlar da bunu da kontrol edə bilməyəcək.